bütün digər canlılar kimi, bitkilər də çoxalırlar. Ancaq bitkilər hərəkət edə bilmədiyindən, onların tozcuqlarını başqa bir yerə transfer etməsi üçün xüsusi bir yol lazımdır. Tozcuqlar bitkilərdə sperma funksiyasını həyata keçirir. Bunlar çox zərif, toz şəklində olan maddələrdir. İçərisində mikroskopik ölçüdə olan dənəciklər var. Erkək bitki hüceyrələrində yerləşir. Hər hissəcikdə də erkək qametlər olur və bu qametlər dişi bitki hüceyrəsində yerləşən yumurtalıqları mayalandırır. Hansı ki, tozcuqların daşındığı yerdə məhz buradır, yəni yumurtalıqlar. Bəzi bitkilərdə çoxalma külək vasitəsilə həyata keçir. Yəni külək tozcuqları bir bitkidən digərinə daşıyır. Buna görə də bitkilər etdikləri hesablamalarla özlərini bu prosesə uyğunlaşdırırlar. Bəzi bitkilərdə isə tozcuqlar həşəratlar vasitəsilə daşınır. Bu cür bitkilər həşəratları özlərinə necə cəlb etməli olduqlarını bilirlər. Bunun üçün onlar fərqli metodlardan istifadə edirlər. İlk öncə həşəratların nəyi sevdiklərini müəyyən edirlər. Həşəratların hansı nektar və ətri sevdiklərini müəyyən etdikdən sonra isə həmin nektar və ətri müəyyən kimyəvi proseslər vasitəsilə istehsal etməyə başlayırlar. Bitkilər bu prosesi məhz həşəratları özlərinə cəlb etmək istədikləri vaxt edirlər. Onlar həmçinin həşəratlara hansı dadın xoş olduğunu da bilirlər. Bununla da həşəratların bütün istəklərini qarşılamağa çalışırlar. Bunu da sırf həşəratları özlərinə cəlb etmək üçün edirlər. Çünki bu yolla öz tozcuqlarını başqa bitkilərə ötürə bilərlər. Əgər həşəratları cəlb etmək üçün bir metod kifayət etməsə, bu zaman başqa bir metoda keçirlər. Bundan əlavə bitkilər həşərat tərəfindən daşınan tozcuqların miqdarını və gedəcəyi yolu da hesablayırlar və tozcuqları da məhz bu hesablamalara uyğun bir şəkildə istehsal edirlər. Bitkilər həmçinin tozcuqların daşınması zamanı ehtimal olunan maneələri də nəzərə alırlar və tozcuqların tələb olunan məsafədə, tələb olunan zaman müddətində və tələb olunan miqdarda transferi üçün bu maneələrin aradan qaldırılmasına çalışırlar. Şübhəsiz həşəratlar özləri də bu sistemdə çox önəmli bir rola sahibdirlər. Bütün bu danışdıqlarımız əlbəttə ki, rasional bir ssenari deyildir. Çünki bunlar bütün məntiq qaydalarına ziddir. Dediklərimizin heç biri bir bitkinin edə biləcəyi şeylər deyildir. Çünki bitkilər küləyin istiqamətini müəyyən edə bilməzlər. Həşəratları özlərinə cəlb etmək üçün hər hansı bir strategiyanı müəyyən edə bilməzlər. Və yaxud da bitkilər tozcuqların daşınması zamanı ortaya çıxa biləcək maneələri öncədən görüb onları aradan qaldıra bilməzlər. Çünki şuuru olmayan bir varlıq bu hesablamaların heç birini edə bilməz. Bundan heç kimin şübhəsi yoxdur. Çünki bitkilər bütün bu qeyri-adi prosesləri həyata keçirmək üçün lazım olan informasiyaya sahib deyildirlər. Hətta bitkilərin özləri haqqında belə informasiyaları yoxdur. Bəs o zaman, bütün bu mükəmməl dəqiqlikdə olan hesablamaları kim edir? Hansı ki, bunun nəticəsində də bitkilər çoxalır. Əgər desək ki, bütün bunlar bitkilər tərəfindən instinktiv olaraq həyata keçir, bu doğru olmazdı. Çünki bu külək, həşəratlar və bitkilər arasındakı mükəmməl harmoniyanı izah etməyə kifayət etmir. Əsıl olan budur ki, bu cür bir harmoniyanın ola bilməsi üçün bir dizayner olmalıdır. Hansı ki, həm küləyi, həm bitkiləri, həm də həşəratları məhz bu dizayner özü yaratmışdır. Yaratdıqlarının ehtiyaclarını hər kəsdən yaxşı bilən bir dizayner. Bütün bu sistemi həm dizayn edib yaradan, həm də onu idarə edən bir dizayner. Yer üzündə nə varsa hamısını sizin üçün yaradan. Sonra səmaya yönələrək, onu 7 qat göy halında tənzimləyən odur. O hər şeyi biləndir. Qida məhsullarında istifadə edilən bitkilərin 33%-ə qədərini arılar tozlandırır. Bu, digər bütün heyvan və həşərat növlərindən çoxdur. Bunun həyata keçməsi üçün onlar öncədən müəyyən edilmiş bir yolla hərəkət etməlidirlər ki, qısa zamanda tozcuqları digər bitkiyə daşısınlar və bu daşınma zamanı da tozcuqları itirməsinlər. Bu yolu müəyyən edən və ya tozcuqların nə qədər istehsal edilməli olduğunu, maniyələrdən necə keçməli olduqlarını müəyyən edən bitkilər yox, Allah subhanahu və ta'alədir. Hansı ki, o Allah bütün bu hesablamaları dəqiq bir şəkildə etmiş, tozcuqların bir bitkidən digərinə ən optimal şəkildə daşınmasını mümkün edən yolu öncədən müəyyən etmişdir. Rəbbin bal arısına belə vəhy etdi. Dağlarda, ağaclarda və insanların düzəltdikləri çardaqlarda özünə yuva qur. Sonra bütün meyvələrdən ye və Rəbbinin sənin üçün asanlaşdırdığı yollarla get. Onların qarınlarından insanlar üçün şəfa olan müxtəlif rənglərdə şərbət, bal çıxar. Şübhəsiz ki, bunda düşünən insanlar üçün bir dəlil vardır. Bitkilər və həşəratlar arasında olan bu ahəng, harmoniya bizə bir daha onu göstərir ki, hər hansısa bir təsadüfdən söhbət gedə bilməz.
Əksinə bütün bu prosesləri idarə edən mükəmməl bir sistem vardır. Bitkilərdə baş verən bu prosesləri idarə edən, həşəratları bu işə cəlb edib, bitkilərin çoxalmasını təmin edən Allahdır. Subhanahu wa ta'ala. Bundan əlavə, bitkilərdə erkək və dişi cinslərin olması, küləyin bitkilərin çoxalmasındakı rolu son dövrlərdə kəşf edilməsinə baxmayaraq, 14 əsr öncə artıq müqəddəs Quranda bu barədə məlumat verilmişdir. O, yeryüzünü sizin üçün beşik etmiş, orada sizin üçün yollar salmış və göydən su indirmişdir. Biz onunla cürbəcür bitkilərdən cüt-cüt yetişdirdik. Biz küləkləri dölləndirici, buludlarda su əmələ gətirən, bitkiləri tozlandıran bir vasitə kimi göndərdik. Göydən yağmur yağdırıb, onu sizə içirtdik. Belə olmasaydı, siz onu yığıb, saxlaya bilməzdiniz. Bu ayədə Quran yaradılışın başqa bir möhtəşəm sirrini aşkara çıxardır. Bu da küləyin bulud əmələ gətirməsi və bitkilərin tozlanmasını təmin etməsidir.